Salam, Real TV-nin canlı efirini izləyirsiniz. Bilirsiniz ki, dünəndən etibarən metronun fəaliyyəti ümumiyyətlə dayandırıldı. Bu zaman isə yerüstü nəqliyyat vasitələrində əsasən səhər saatlarında sıxlıq əmələ gəldi. Təbii ki, işə gedənlər, vacib əhəmiyyətli işi olanlar istisna olmaqla, digər, yəni əlavə işlər üçün hər hansı bir vacibiyyəti olmayan bir işlər üçün çıxanlar şəhərdə avtobuslarda sıxlığa səbəb oldular və Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Sağayev İndi bizə məlumat verəcək ki, artıq yəni idarə olunmaz bir vəziyyətə gəlib çatıb bu insanlar, hansı ki, evdə qal şüarına, prinsipinə əməl etmirlər və bu zaman isə nəqliyyatda sıxlıq yaranır. Hansı planları indi nəzərdə tutursunuz bu günlərdə? Bəli, Dəryə xanım, qeyd etdiyiniz kimi, metronun fəaliyyəti dayandırıldığından artıq bütün sərnişin daşımalar avtobus vasitəsilə həyata keçirilir. Həm gündəlik xəttə çıxan müntəzəm marşrut xətti, həm də ekspres marşrut xətti, transit yollarının sayı 7-dir. 7 ekspres xətti təşkil olunur və bu xətlər də əsasən metro stansiyanın ərazisini, metro stansiyanın çıxışlarını əlaqələndirir bir-birindən. Qeyd etmək istəyirəm ki, səhər saatlarında təəssüf ki, sərnişin sıxlığı müşahidə olunurdu. Bu da ondan irəli gəlir ki, vətəndaşlarımızın hələ də bir çoxu qoyulan məhdudiyyətlərə əməl etmək istəmirlər. Evdə qal çağırışlarına hələ də laqeyd yanaşırlar və bunun nəticəsində müəyyən sıxlıqlar müşahidə olunmuşdur. Mən ümumiyyətlə bir məsələni qeyd etmək istəyirəm ki, son günlər həyata keçirilən sərnişin daşımalar bilirsiniz ki, xüsusi karantin rejimində həyata keçirilir və xüsusi karantin rejimində həyata keçirilən daşımalar adi daşımalar deyil. Bunlar tam fərqli bir daşımalardır və bu daşımaları həyata keçirməkdə əsas məqsədimiz bu günlərdə baxmayaraq ki, ağır epidemik vəziyyətdir. Biz bu qədər sürücü kontingentiylə sərnişin daşımalarını həyata keçirməkdə əsas məqsədimiz həyatı vacib olan sahələrdə çalışan insanların daşınmasını təmin etməkdir. Və belə olan halda insanlar da bunu anlayışla qəbul etməlidirlər və zərurət olmadığı halda evdən çıxmasınlar. Evdən çıxarlarsa belə sosial məsafə saxlanmasına bağlı qaydalara mütləq şəkildə əməl etsinlər. Bir məsələ də var ki, söz-söhbətlər gəzdi ki, ümumiyyətlə marşrut xətləri ləğv olunacaq. Belə bir şey mümkündürmü? Təbii ki, bu barədə qərar operativ qərargah tərəfindən verilir. Siz bilirsiniz ki, son vaxtlar ümumiyyətlə COVID-19 xəstələrinin qarşısının alınmasına bağlı atılan bütün addımlar Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən tənzimlənir. Və bir daha demək istəyirəm ki, əgər belə davam edəcəksə, bəli, istisna deyil ki, ictimai nəqliyyatı, yəni müntəzəm marşrut xətləri, ekspres xətlərin fəaliyyətində də müəyyən məhdudiyyətlər tətbiq oluna bilər. Bu zaman işə gedənlər üçün hansı alternativ variantlar irəli sürüləcək? Əgər belə olacağı təqdirdə, ümumiyyətlə, bütün hallar üçün artıq sərnişin daşıma planları işlənib hazırlanmışdır və əgər əlavə məhdudiyyətlər olarsa, təbii ki, ancaq və ancaq həyatı vacib sahələrdə çalışan insanların daşınması təmin ediləcək. Təşəkkür edirəm, Mayıs müəllim, sizə uğurlar. Qeyd edək ki, Koroğlu Nəqliyyat və Mübadilə Mərkəzindəyik hazırda və Koroğlu metro stansiyasının yaxınlığında yerləşir təbii ki, burada. Müşahidələrimiz əsasında onu deyə bilərəm ki, indi hazırda avtobuslar yoxdur, yəni bu dayanacaq üzrə. Ancaq avtobus gəldiyi zamanda əhalinin bu qədər geniş bir yer dayandığı halda avtobusa minərkən o ara məsafəsini saxlamaması çox böyük bir problemdir. Yəni, bu geniş bir, demək olar ki, meydançada belə ara məsafəsini qorumağa çalışmırlar insanlar. Yəni, bu çox sadə bir qaydadır. Həmçinin qeyd eləyək ki, şəhərdə əhalinin sıxlığı ilə bağlı. Bir çox yerlərdə ola bilər ki, şahid olasınız ki, şəhərin mərkəzi küçələrində insanlar, yəni, bu qoyulan deməli tələblərə əməl eləyirlər. Şəhərin mərkəzi hissələri biraz boş ola bilər. Ancaq müşahidələrimiz əsasında operatorumdan xahiş edirəm göstərsin. Koroğlu metro stansiyasının ərazisində insanlar var. Həmçinin də polislər burada reyd keçirir. O keçid vasitəsilə keçib hazırda dayanacaqlara yaxınlaşmağa gələn insanlar kifayət qədərdir. Çox qəribə də olsa, yəni içərisində yaşlı nəslin nümayəndələri də var. Çox təəssüflə qeyd eləyə bilərik bunları. Və yenə də bu sıxlığın da, avtobuslarda yaranan sıxlığın da səbəbi hansı ki, iş məqsədi ilə deyil, digər məqsədlərlə şəhərə çıxan insanlardır.
Və yenə də bizi izləyənlərə müraciətimiz budur ki, evdə qalın, vacib bir işiniz yoxdursa şəhərə çıxıb görürsünüz ki, avtobusların sayı azaldılır. Mayıs Ağayev də bildirdi ki, artıq sərt tədbirlər görüləcək. Yəni ancaq işə gedib işə gələn insanlar üçün nəqliyyat vasitələri istifadəyə veriləcək. Bunu da biz də və digər kütləvi informasiya vasitələri də çatdırdı. Artıq xəbər kimi sizə də bildiririk. Siz də bunu dərk eləyib şəhərə çıxmasanız çox gözəl olar. Çünki ölkəmiz də dünyada olduğu kimi bu pandemiya ilə mübarizə aparır və get-gedə artıq qaydaları sərtləşdirmək məcburiyyətindədir. Ən son xəbərləri Realın efirindən izləyin. NTV, Ən Səlis xəbərləri biz sizə çatdırırıq.